Xanımlar, ehtiyatlı olun, bu geyimlər xəstəlik mənbəyi ola bilər. Gözəllik ondur, 9-u dondur deyiblər. Amma bəzən bu don insanlara baha başa gəlir. Mövsüm dəyişərkən qarşı tərəfi açıq ayaqqabılardan tutmuş, sırğalara qədər yeni aldıqları geyim əşyalarını nümayiş etdirmək bir çox xanım üçün ən böyük zövqdür. Heç zaman dəbdən düşməyən cins şalvarlardır ki, bu geyimlərə də hər bir qadının qarderobunda rast gəlmək mümkündür. Göbəyi içəri çəkib bədəni sıxaraq cins şalvarların içinə girməyə çalışan xanımlar çoxdur. Bu cür dar cinslər ayaqların, göbəyin quruluşunun pozulmasına səbəb olur. Üstəlik əzəllərin getdikcə şişməsinə və qanamasına gətirib çıxara bilir. Ətraflarda sancmalar, göynəmələr kimi hisslər ola bilər qan dövranı pisləşdiyi üçün. Bəzən olur ki, qan dövranının pisləşməsi və orada trofikanın pisləşməsi, oksigenin ora çatmaması sellulitin artmasına da gətirib çıxara bilər. Günün bəlası, hündür daban ayaqqabılar. Uzun müddət belə ayaqqabıları geyinəndə kürəyin ayaqların əyilməsini gətirib çıxarır. Ayaqları olan amortizasiya yükü aşağı düşür. Ona görə onurğaya olan yüklənmə artır. Onurğada müxtəlif fəsadlar yarana bilər, kifoz, skalyoz arta bilər, əgər var idisə əvvəldən və yaxud da ki, hər hansı bir yırtıqların yaranmasına səbəb ola bilər. Hündürdaban ayaqqabılar bədəni düz, boyu uzun göstərir və hər qadına da yaraşır. Amma bəzən bu gözəllik sağlamlıq bahasına başa gəlir. Elə mən özüm də hündürdaban ayaqqabı geyinirəm. Amma bugün bunun nə qədər ziyanlı olduğunu bir daha anladım və qərar verdim ki, bugündən sonra hündürdaban ayaqqabı geyinməyim. Uzunburun ayaqqabılar da barmaq uclarına təzyiq edərək ayaqların şişməsinə səbəb ola bilir. Çox dar geyinməyi özüm də sevmirəm, heç kəsə də məsləhət görmürəm. Hər kəsin özünə görə geyinirəm. Siz bax, məsələn, cins indi şalvar geyimsiniz, dardır. Bunun ziyanını bilirsiniz? Xeyr. Çox da dar geyinmək əslində ziyan olur. Bir niyə görə? Çünki damarlar sıxılır. Gözəllik qurban tələb edir deyirlər, amma siz sağlamlığınızı gözəlliyinizə qurban verməyin. Nurəliyeva Elgün Hümmətov, Space.